əməkdar artist Mətanət İskəndərlinin, xalq artisti Canər Əkbərovun onun anasına gözü çıxdığı barədə söylədiyi sözlər qarşı tərəfi qəzəbləndirib. Axşamazın məlumatına görə bu sözlərlə bağlı Mətanət İskəndərli Showtime verilişində açıqlama vermişdi. Anamı kim görürsə deyir, cavandı ki bu. Hamı onu qoca təsəvvür edirdi. Canər Əkbərova ad günümə dəvət etmişdim. Anamı görüb vuruldu. Deyir, nə gözəl anam var. Deyirəm, elə demə, atam sizi öldürər. Biz tez ailə qurmuşuq. Mən də 18 yaşında ərə getmişəm. Yeni çağız açıqlama verən xanəndə Canər Əkbərov Mətanətin yalan danışdığını deyib. Yalan plan sözlərdir, qəlit edirəm, mənim başqasının arvadı ilə nə işim var? Ayıbdır, belə sözlər mənə yaraşmaz. Nə Mətanətin ad günlə getmişəm, nə də onun anısına tərif yadırmışam. Mən oxuduğum muğamlarla Azərbaycan gözəllərini vəsvədən xanəndəyəm. Yoxsa ki, xalxın arvadına niyə gözüm düşsün ki? O xanım belə sözlər danışmasın, özünə də, mənə də hörmət eləsin. Yoxsa ağır cavab verərəm. Anasını tərif etmək üçün mənim adımı hallandırmasın. Stafdan sonra.